bir qrup şəxsin xüsusi karantin qaydalarını pozaraq ad günü məclisi keçirmələri ilə bağlı sosial şəbəkələrdə yayılan video görüntülər Bakı Şəhər Baş Polis İdarəsində araşdırılıb. Daxili İşlər Nazirliyi mətbuat xidmətindən verilən məlumata görə Nərimanov rayon polis idarəsi əməkdaşları tərəfindən keçirilən tədbirlərlə noyabrın 27-sində paytaxtda yerləşən restoranların birində keçirilən ad günü məclisinin təşkilatçısı Raziyyət Əliyeva, onun 3 rəfiqəsi və restoranın icarədarı müəyyən olunaraq polis idarəsinə dəvət olunub. Onlar barəsində inzibati xətalar məcəlləsinin 211-ci maddəsi ilə protokollar tərtib edilib. Raziyyət Əliyeva və rəfiqələri 200 manat, restoranın icarədarı 4000 manat cərimə ediliblər. Bir daha diqqətə çatdırılıb ki, daxili işlər orqanları tərəfindən ölkədə tətbiq olunan xüsusi karantin rejimi qaydalarına ciddi nəzarət olunur.